Mən bütün dünyanı gəzirəm. Sirlər, möcüzələr kəşfedirəm. Bura çox dardır. Torpağın altında qalmış qədim abidələr, qeyri-adi tikililər, möhtəşəm sənət əsərləri. Mən həzinə axtarışındayım. Bu, hekayəmizi anlatmağa yardım edir. Keçmişin bugünkü həyatımıza necə forma verdiyini öyrənmək üçün bu səyahətdə mənə yoldaşlıq edin. Bu dəfə zəngin mədəniyyətə malik, sərt, ecazkar bir diyarda, Azərbaycandayıq. Azərbaycan, ta qədimlərdən macəra axtaranları və müxtəlif mədəniyyətləri özünə cəlb edən gözəl, bənzərsiz bir ölkədir. Yerin altından çıxan qazın alovlarından on minlərlə yaşı olan qədim qaya üstü rəsimlərə dək. Əfsanəvi İpək yolunun möcüzələri. Bu nə gözəl rəngdir. Orta əsrlərin yadigarı içəri şəhərin ətrafında ucalan futuristik göydələnlər. Mən sizə coğrafiyası tarix danışan bir diyarın hekayələrini və möcüzələrini açacağım. Azərbaycan, əzəmətli Qafqaz dağları ilə bərq vuran Xəzər dənizinin arasında yerləşir. Azərbaycan adı qədim od sözündən gəlir. Orada alovlanan o dağ yamaclarından və burada Xəzər dənizinin altında neft yataqları var. Neft müasir Azərbaycana böyük sərvət gətirib. Lakin Azərbaycanın möcüzələri tarixdən əvvəlki dövrlərə gedib çıxır. Üst tutduğum məkan Bakı yaxınlığında, səhralığın üstündəki təpəliklərdə yerləşən heyrətamiz bir xəzinədir. Bura Qafqaz silsiləsinin ətəyində qərar tutan Qobustan milli qoruğudur. Bəşər tarixini özündə gizlədən bənzərsiz landşaft. 40 min il əvvəl buraya köçəri ovçu yağmaçılar və balıqçılar ayaq açıblar. Onlar burada öz həyat tərzlərinin silinməz, ecazkar izlərini qoyublar. Bu qayalarda UNESCO tərəfindən qorunan 7 mindən çox təsvir, yazı, hekayət həkk olunub. Buradakı qaya təsvirlərindən birinə, qadınlara baxmağa gedirəm. Ora çatmaq olduqca çətindir. İndi cizgiləri aydın seçilmir, ancaq ilkin görüntüsü təxminən belə olub. Burada gördüyünüz, eramızdan əvvəl təxminən 7000-ci ilə aid təsvirlərdir. Onların yaşı çox güman ki, 9000 ildir. Burada qadınlar təsvir olunub. Siz onların incə bellərini görürsünüz. Burada isə onların budlarından aşağı yönəlmiş və formalı gözəl naxış da var. Lakin qadınlar həm də bu böyük əsaları daşıyırlar. Baxın, əsaların ucları qövsvari formadadır. Bu, onların statusunu və ya mövqeyini göstərir. Məsələ ondadır ki, biz onların kim olduqlarını bilmirik. Bilmirik, onlar həqiqi qadınlardır, yoxsa tanrılardır. Qadın ruhunun təcəssümləridir. Ancaq bu, hər halda gücün ifadəsi olmalıdır. Bizə nə dediyindən asılı olmayaraq, bu rəsm əlçatmaz, mistik gücü təsvir eləyir. 50 kvadrat kilometr ərazi boyunca qayalarda və yamaclarda bu rəsimlərə rast gəlmək olur. Qayalar üzərində 100-dən çox qayıq təsviri var. Onlardan onu təkcə bu qayadadır. Bəziləri çox bulanıqdır, aşınıb. Lakin bu üçünü çox yaxşı seçə bilərsiniz. Demək istədiyim odur ki, bunlar son dərəcədə qədimdir. Təxminən 8000 il yaşları var. Bu isə eramızdan əvvəl 6-cı və ya 7-ci minilliyə təsadüf edir. İnsanların dənizləri meydan oxuması, macəra sorağı ilə yola çıxması təsvir edilir.
Əlimizdə o dövrün tarixi yoxdur. Ona görə də bunlar həmin dövrdə baş verənlərin misilsiz nişanələridir. Buradakı bu möhtəşəm rəsmlər yalnız 1930-cu illərdə aşkar edilib. Bu ərazidə əsasən mədənçilər işləyib və bu sirli yazıları onlar aşkar eləyiblər. Bura arxeologlar çağırılıb, lakin onların kəşf ediləcək bu möcüzənin miqyası barədə heç təsəvvürləri yox idi. Azərbaycanın qədim sakinləri Qobustan qayalarını musiqi yaratmaq üçün uyğunlaşdırır. Daşlarda təbil çalırdılar. Natiq Şirinov illərlə həmin ibtidai səsləri canlandıra bilən daşları axtarıb. Bravo! Bravo, möhtəşəmdir, xariqədir. Bunu dinləmək olduqca xoşdur. Çünki bu səs bu mühitdə minlərlə yox, 10 minlərlə illər əvvəl ifa edilirdi. Mən bura hər gələndə çox düzdürsünüz. Bütün keçmişimi, bütün onların necə əllər ora dəyməyi, onlar necə bu səslərlə məşğul olmaq, hamısını hiss edirəm. Bu da mənə böyük bir stimul verir, bu mənə bir enerji verir də, belə deyək. Bunun musiqi yaratmaq üçün istifadə edildiyini bilirəm. Sizcə bu səslərdən buradakı insanlara, qəbilələrə ismarış göndərmək üçün istifadə olunub? Hətta müharibələr belə olanda, o müharibələrdə bir-birini çağırmaq, xeyrə, şərə, toylarını çağırmaq bu daşların səsi ilə olurdu. Bunun əks sədası, ilkin rock musiqisi Azərbaycanda davam etdirilir. Budur, onlar hələ də burada yallı adlanan ənənəvi rəqsi ifa edirlər. Bir çox hərəkətlər qayalardakı rəsimlərlə eynidir. Onlar faktiki olaraq bu böyük daş parçasını eyni ilə tarixdən əvvəlki dövrlərdə olduğu kimi səsləndirirlər. Nəsildən nəslə ötürülən yallı rəqsi Azərbaycan mədəniyyətində bu gün də yaşayır. Milli birlik və həmrəylik ruhunu oyatmaq üçün ifa olunur. Qobustandakı qaya üstü rəsimlərin çoxu o qədər zərif və bənzərsizdir ki, ora yalnız tədqiqatçılar buraxılır. Mənə onlardan birini, Cingirdağ qaya rəsimlərini ziyarət etməyə xüsusi icazə verilib. Keçən dəfə burada olanda Sevinc adlı öz işinə vurğun bir arxeologla tanış olmuşdum. O məndən üzərində işlədiyi qazıntıya baxmaq üçün buraya qayıdacağıma dair söz almışdı. Sevincin qeyri-adi tapıntıları var. Onları görəcəyimə görə bəxtim gətirib. Axı bura kənar şəxslər buraxılmır. Salam. Səni görmək çox xoşdur. Söz vermişdin ki, qayıdacaqsan. Sözümə əməl elədim. Bunun nə olduğunu deyə bilərsən? Bu, ərəbcə yazılır, bəylər, yerli tayfanın adıdır. Bunlar orta əsrlərə aid yol işarələridir, tanqa adlanır. Bunlar keçilərdir. Bu nədir burada, qövsə bənziyir? Bəli, bəli, amma Tunç dövrünə aid keçilərlə eyni daşın üzərindədir. Burada baş... Arxa hissənin konturları, burada ayaqlar, birinci ayaq və burada digər ayaqlar, burada da başqa bir at var. Bu həqiqətən də heyrətamizdir. Deməli, yazı ərəbcədirsə və yol nişanı varsa, ipək yolundan və ya ədviyyat yolunun bir hissəsindən keçən tacirlər burada olub. Burada öz izlərini qoyublar. Bunun üçün Tunç dövründən qalan 3500, bəlkə də 4000 yaşı olan qayaları seçiblər. Qobustanda müxtəlif mədəniyyətlər, müxtəlif insanlar arasında Tunç dövrünə və orta əsrlərə aid qaya üstü yazılar arasında dialoq var. Onlar eyni yerdə, eyni daşın üzərindədir. Zəhmət olmasa, de görüm,
İnsanlar üçün müqəddəs gücə və ya xüsusi mənaya malik daşlar var? Maraqlıdır ki, bu yerin seçilməsi təsadüfi deyil. Buranın üzü dağa baxır və bəlkə də bu dağ, bu təpə yerli insanlar üçün müqəddəs məkan olub. Tapıntıların aşkarlanması hələ davam edir. Sevinç və komandası mən onları tanıyandan bəri Cingirdağda 540-dan çox yeni qaya üstü rəsm aşkar ediblər. Biz 5 il əvvəl Qobustanda təsadüfən rastlaşmış, arxeologiyanın gücündən danışmışdıq. Yadımdadır, bunun sizin üçün nə qədər böyük əhəmiyyət daşıdığını demişdiniz. Mən əcdadların ruhunu hiss edirəm. Bu məni həqiqətən də ağladır. Təsəvvür edin, minlərlə il əvvəl kimsə burada dayanıb, bu təsvirləri daşa həkk eləyib. Mən də eyni hissləri yaşayıram. Bu əladır, ona görə də buradasan. Amma özünü tək hiss etmirsən, tarixə çevrilmiş qadınların, kişilərin əhatəsindəsən. Bura mənim üçün böyük məna və dəyər daşıyır. Daha çox tapıntılarınız olacaq. Bəli. Bura əla yerdir. Qobustanın heyrətamiz hekayələri nadir bir pəncərədir. O pəncərədən şərqlə qərbin kəsişməsindəki keçmiş həyatları görmək olur. Bura 2000 əvvəl latın dilini bu qayaya həkk etmiş Romalılar da daxil olmaqla bir çox böyük sivilizasiyaların şahididir. Mən buranın sadəcə misilsiz bir ecazkar xəzinə olduğuna görə sevirəm. Bura yaddaşın daşa həkk olunduğu yerdir. Bütün landşaft boyunca siz tarixdən əvvəlki dövrlərdən bugünə qədər insanların həyatına nüfuz edən möhtəşəm nişanələr tapa bilərsiniz. Buradakı rəsimlər bizə təkcə nə baş verdiyini deyil, həm də biz insanlar üçün nəyin vacib olduğunu danışır. Azərbaycanın İpək yolu üzərindəki strateji mövqeyi, Çini qərblə birləşdirən qədim ticarət yolları, malların, səriştələrin və yeni ideyaların mübadiləsi ilə innovasiyalara təkan verib. Mənim yolum Şəkiyədir. Bu şəhər İpək yolun mötəbər bir dayanacağı olmaqla yanaşı, həm də bu möhtəşəm yollar boyunca satılan bəzi ən dəbdəbəli xəzinələrin istehsal yeri olub. Bu möcüzədir. Gözəllik yaratmaq üçün bu torpağın xam mallarından necə istifadə etdiyimizi göstərir. Şəki əsrlər boyu ipəkçiliyin mərkəzi olub. İpək buradan Rusiyaya, Hindistana, İrana, Osmanlıya və Avropaya ixrac edilib. Hətta Romalılar da buradan ipək alıblar. Şəki 1743-1819-cu illər arasında Xan sülaləsinin paytaxtı olub. İpək şəhəri kimi tanınıb. 1797-ci ildə hökümdar Məhəmməd Həsən xan bu dəbdəbəli iki mərtəbəli yay iqamətgahını tikdirərkən, İpək yolunun gətirdiyi nəhəng sərvəti nümayiş etdirirdi. İşıq sarayı. Bu, xanın baş hərəminin otağıdır. Biraz əyilməyimin səbəbi, bütün otaqların döşəməsində taxta bəndlərin olması və yel çəkənin qarşısını almaq üçün burada hamının yerdə oturmasıdır. Bu, həm də xan ailəsinin huzurunda itaətkarcasına baş əymək üçün nəzərdə tutulmuşdu. Çox gözəl yerdir, düzdür. Buradakı hər şey qadınla əlaqəli olduğundan xəbər verir. Buna görə də qadın gücünü və ehtirasını təcəssüm etdirən bu möhtəşəm qırmızı rəng həm də bolluq nişanəsidir. Buradakı bu üzüm cənnət bağındakı meyvələrdən biridir. Hər yerdə gördüyünüz bu süsən Azərbaycanda təbii şəkildə bitir və geniş yayılıb. Bu mavi rəngin xəstəlikləri və şər qüvvələri uzaqlaşdırdığına inanırdılar. Bura mərasim otağıdır. Həm də mesajlarla doludur.
Bu təsvir Azərbaycan kimi İpək yolu üzərində yerləşən ölkələrin müxtəlif mədəniyyətlərin qovuşmasına və qarşılıqlı əlaqəsinə imkanlar yaratdığını göstərir. Bu, əsas mərasimlər zalıdır. Ona görə də buradakı dekorasiyalar biraz kövrəkdir. Hamısı xəyaldır. Hamısı da döyüş səhnələridir. Bir zamanlar sayılıb seçilən hər kəs burada təsvir olunub. Odur ki, burada Osmanlıları da görə bilərsiz, Moğolları da. Hətta yuxarıda Kazak da gözə dəyir. Buradakı insanlar Azərbaycanlılardır. Xoşuma gələn odur ki, bura şərqlə qərbin qovuşmasını əks etdirir. Burada hardasa budur, fil də var. Çünki xanlardan əvvəlki hökmdarlar Hindistana gedib çıxıblar və öz ordularında fillərdən istifadə eləyiblər. Buradakı isə çox maraqlı bir mifoloji səhnədir. Bu, dəhşətli mənzərədir, qırğın səhnəsidir. Bütün bu heyvanlar ovlanır, parçalanır və məhv edilir. Burada tək buynuzlu at da var və birbaşa qərb mifologiyasından və nağıllardan gələn tək buynuzludur. Saray gözəldir. Bir zamanlar xan sülaləsinin hakimiyyətinin son illərində Qafqazın ən güclü saraylarından olub. Bu, xanın əsasən məktubları nəzərdən keçirmək, rəsmi kağız və sənədlərə baxmaq, ərizələrə qol çəkmək üçün gəldiyi otaqdır. Ona görə də xanın iş otağını oxşayır və buradakı bütün təsvirlər ona yaxşı hökmdar olmağı xatırlatmaq üçün seçilib. Müharibənin mənasız olduğunu sübut etmək üçün bir aslan və bir əjdaha ölüm-dirim döyüşündə təsvir olunub. Bu, çox gözəl bir nar ağacıdır. Nar məhsuldarlığın simvoludur. Hər meyvənin içərisində yüzlərlə toxum olduğuna görə, o həm də birlik və həmrəyliyin qabıqda, yaxşı idarəçilikdə olduğunu təcəssüm etdirir. Bu otaqda mənim ən çox sevdiyim bu medalyonlardır. Yeri gəlmişkən qeyd eləyim ki, buradakı səhnə aşağıdakı xalçada da mükəmməl şəkildə tam əks etdirilib. Bu, şir bədənli bir qadındır. Onun qanadları var. Qılınc tutan, tac qoyan bu qadın görünür hökmdardır. Azərbaycanda isə qadınların mütləq statusu və vəzifəsi olub. Burada maraqlı bir versiya da var. Şir bədənli qadının qılıncı var, amma qanadları və tacı yoxdur. Onun tacı yoxdur, çünki yalnız məlahətli siması var. Ağlı, qəlbi və ruhu o qədər də gözəl deyil. Deməli, buradakı hikmət ondan ibarətdir ki, həqiqətən güclü olmaq üçün təkcə zahiri görünüş önəmli deyil, həm də müdrik olmaq lazımdır. Gözəl şüşə parçaları? Bunu Venesiyalılar İtaliyadan gətirib, ipəklə dəyişiblər. Bu naxış şəbəkə adlanır, tor və ya şəbəkə. Bu, İpək yolları boyunca mədəniyyətlərin qovuşmasının gözəl təcəssümüdür. Rəngli şüşə şəbəkəsi şəhərin yerli təamı olan Şəki halvasına da öz təsirini göstərib. Salam, xoş gördük. Bu çox füsunkar görünür. Dadına baxmaq olar? Çox sağ, çox sağ. Çox dadlıdır. Bu ənənələr həmişə atadan oğula, anadan qıza ötürülür. Bağışlayın, deyə bilərsiniz, bu sizin babanızdır? Hesab edirəm, bunlar bu işi davam etdirən dördüncü nəsildir. Bu bal, qoz fındıq və zəfəranla doludur. Təxminən 9000 kaloridir. Aman tanrım, çox dadlıdır. Biraz ala bilərəm? Bu, əsrlər boyu özünü əsasən ipəyə həsr etmiş bir şəhərdir. Ona görə də bu kiçik ara küçələr boyunca evlərin çoxunda
Bu cür qəribə çardaqlar görəcəksiniz. Orada ipək qurdu saxlanılır. Burada ailələr min ilə yaxındakı ipək istehsal edirlər. Baxın, baxın, gözəldir. Elə deyil? Bu tut ağacıdır. Onun burada olmasının səbəbi isə ipək qurdunun tut yarpaqları ilə yemlənməsidir. İpək qurdları bununla yaşayırlar. Ona görə də şəhərdə bu cür kiçik tut meşələri var. Bir çox şəxsi evlərdə ipək qurdu becərildiyi üçün Şəki bağlar şəhəri kimi tanınıb. Deyəsən, qəfildən məni də tut yığımına qoşdular. Çox maraqlıdır. Bu, qədim Yunan güldanları və əşyalarının üzərində təsvir edilmiş zeytun yığımına bənziyir. Görürsünüz, 100 illərdir istifadə olunan üsuldur. Tutun biri də başıma düşdü. ...1931-ci ildə ilk ipək fabriki Şəkidə tikilmişdi. Bu fabrikdə indi də nəfis xalçalar və kəlağaylar istehsal edilir. Azərbaycanın gözəl xüsusiyyətlərindən biri də budur. Şəhərə, kəndə, hara yolunuz düşsə, sizə çay təklif olunacaq. Həyatımda ilk dəfə ipək ustaları ilə çay içirəm. Burada hər şeyin ilkini görürəm. İlqar Ağayevin ailəsi neçə nəsildir ipək istehsal edir. Buranı görmək çox maraqlıdır. Mən doğru bilirəm ki, əvvəllər SSRİ dövründə bu ən böyük müəssisə olub. Bu, bütün Azərbaycanda və Qafqazda ən böyük müəssisə olub. Bir vaxtlar parça boyamaq müqəddəs sənət sayılıb və parça işində çalışanların xeyir iş gördüyünə inanıblar. Demək, buradan götürür və orada birbaşa boyaya salır? Bəli. Nə gözəl rəngdir. Ənənəvi qadın baş örtüyü kəlağayının istehsalı UNESCO-nun himayəsindədir. Hər bir rəng xüsusi məna daşıyır. Toydan əvvəl gəlinə qırmızı örpək verilir. Məşhur naxışlardan biri də od və bərəkət rəmzi olan butadır. Burada hansı proses aparılır? Bu, birinci mərhələdir. Burada kəlağaylara ştamp vurulur. Müxtəlif ştamplardan istifadə edilir. Gördüyünüz kimi, bu taxtadandır və kəlağaya naxış vurmaq üçün çox əlverişlidir. Ştamplarda hansı materialdan istifadə edilir? Burada işlədilən gənəgərçək yağı və parafindir. Qoxusunu hiss eləyirəm. Gözəl qoxusu var. Bəlkə bu kəlağayını örtəndə ağcaqanadlar da uzaqlaşar. Bəli. Buranın əli ap havası var. Bura çox sakitliydi. Bayırdan quşların səsi eşidilir. Bilirsiniz, bunları ələmək ilə yaratmaq olduqca böyük meditativ təsirə malikdir. Buna görə də istehsal yaxşı gedir. Təbiətlə bağlı olanda, təbiəti hiss eləyəndə, əlbəttə iş də uğurlu gedir, uğur qazanırsınız. Hə, bilirsiniz, neyrobioloqlar deyirlər ki, bir şey düzəltmək üçün əllərimizi işlədəndə beynimiz elə bil alfa vəziyyətində olur. Çünki bu, bizim bioloji bir varlıq kimi etmək istədiyimiz şeydir. Elədir. Odur ki, bu, bizi xoşbəxt eləyir. Bu, sadəcə iş deyil. Bir ənənədir, mənəvi qidadır. Ona görə də biz bu sektorda istehsalın bu sahəsində uğur qazanırıq. Düşünürük ki, kəlağayı Azərbaycanda 2000 il əvvəl şər ruhlardan qorunmaq üçün yaranıb. O, mədəni və dini kimliyin ayrılmaz hissəsi olaraq qalır. Şəkidəki fabrik Qafqaz dağlarının ətəyində, Azərbaycanın ən qədim kəndlərindən olan Kişin yaxınlığındadır. Ona görə də bura kəlağayını öz üzərində yoxlamaq üçün münasib yerdir. Demək olar ki, emalatxanadakı bütün kəlağayıları aldım. Lakin onları başıma necə örtəcəyimi bilmirəm. Xoşbəxtlikdən Azərbaycanı mənlə gəzib dolaşan, mənə kömək eləyən sevimli Nailə də gözəl bir kəlağayı örtür. O, mənə bunun necə düzgün örtülməsini göstərməyə çalışır.
Məsələ burasındadır ki, kəlağayını necə örtməyin xüsusi mənaları var. O, bəzən sizin evli olduğunuzu ya da uşaqsız gənc qadın olduğunuzu göstərir. Burada miflər, əfsanələr dolaşır ki, kəlağayını müəyyən bir şəkildə bağladığınızda insanlara müdrik və ya iddialı olduğunuz barədə mesaj ötürürsüz. Yeri gəlmişkən, mən bunu seçdim. Çünki üzərində nar təsvirləri var. Nar isə burada məhsuldarlığın, iddiaların və birliyin rəmzidir. Belə? Buyurun. Əladır. Təşəkkür eləyirəm. Başı örtmək ənənəsi uzun zamanlardan bəri ilk xristiyan kilsəsi də daxil olmaqla dini ənənələrin bir hissəsidir. Kiş, Qafqazda xristiyanlığı ilk qəbul edən yerlərdən olub. Bura kökləri Azərbaycanın yerli tayfalarına, Qafqaz albanlarına gedib çıxan az sayılı kəndlərdən biridir. Bu icma haqqında məlumatlar ilk dəfə eramızdan əvvəl 300-cü ildə Yunanlar tərəfindən verilib. Yaxınlıqdakı Niç kəndi də eyni irsi daşıyır. Ona görə də Azərbaycana gəlib bura, bu kiçik kəndə baş çəkməyə bilməzdim. Buranın möhtəşəm bir hekayəsi var. Burada Udi adlı bir icmaya rast gələ bilərsiniz. Udilərin sayı demək olar ki, çox azdır. Onlar cəmi bir neçə min nəfərdir. Azı 2000 ildir mövcud olan qədim dildə danışırlar. Sonuncu dəfə bura 5 il əvvəl gəlmişdim. Bir keşişlə görüşüb söz vermişdim ki, bura yenə qayıdacağım. Salam. Kimi görürəm? Mənim bacım gəlib. Salam, necəsiz? Bir neçə il çətin keçdi, amma söz vermişdim ki, qayıdacağım. Sizi, kilsənizi görmək çox xoşdur. Bəli, neçə ili keçdi? Artıq iki ildən çoxdur keçdi, amma baxmayaraq bir-birinizin yanına çıxartmamışdır. Görürsünüz, biz gəldik, söz verdiniz, əməl elədiniz. Çox sağ olun, gəlmişsiniz, xoş gəlmişsiniz. İndi gedək, sizi qonaq eləyək, çay içək. Hə, yaxşı olar, gedək. Bu yaxınlarda Sina dağındakı müqəddəs Yekaterina manastırında aşkar edilmiş ilk qədim əl yazma bu kiçik icmanın danışdığı Udi dilində yazılıb. Bu da yox olma təhlükəsi olan bu dilin dünyada hələ də danışılan ən qədim dillərdən biri olduğunu təsdiq eləyir. Burada hamı Udi dilində danışır. Bu doğrudan da çox qədim dildir. Sizcə bu dil yaşayacaq? Nic qəsəbəsindəki 3 məktəbdə Udi uşaqlara öz ana dilində, Udi dilində dərs keçilir. Müəllimlər şagirdlərə doğma dilində oxumağı, yazmağı, danışmağı öyrədirlər. Uşaqlar yaxşı oxuyurlar. Müəllimlər çalışırlar ki, uşaqlar öz ana dilini yadından çıxarmasınlar. Bu mənim üçün çox maraqlıdır. Çünki Azərbaycan çoxlu müxtəlif dillərin, dinlərin və icmaların birgə yaşamağa müvəffəq olduğu bir yerdir. Bu nə ilə bağlıdır? Sizcə bu, tarixən ipək yollarına görə belə olub, yoxsa? Bizim Nic qəsəbəsi Azərbaycanda kiçik bir multikulturalizm modelidir. Nic qəsəbəsində müxtəlif yerlərdən gəlmiş neçə millət bir yerdə yaşayır. Biz bir yerdə yaşayır, bir-birimizlə ailə qurur, bir-birimizin xeyir-şər işlərində iştirak edirik. Hə, sizi yenidən görmək çox xoş oldu. Bura qayıtmaq çox gözəldir. Bizi o qədər çay və şokolada qonaq elədilər ki. Azərbaycan ipək yolları boyunca qovuşma və ticarət sayəsində həmişə mədəniyyətlərin qaynayıb qarışdığı bir yer olub. Mən yenidən Şəki şəhərinin mərkəzindəyəm. Bura bazarı, ambarları və kərvansaraları olan tipik bir ticarət şəhəridir. İpək yolu ilə səyahət edən tacirlərin yaşayış yeri olub. Bu kərvansaralar ciddi mühafizə edilən yerlər olub. Tacirlər üçün bir növ qala rolunu oynayıb. Bu da maraqlıdır. Bax, bu qapı halqası kişilərin gəldiyini bildirmək üçündür. Bu isə qadınların. Ona görə də mən bunu taqqıldadıram. XVIII əsrdə inşa edilmiş kompleksin 200-dən çox otağı və talançılardan qorunmaq üçün 14 metrlik mühafizə divarı var. Bura hələ də otel kimi fəaliyyət göstərir.
Əslində, bu bir növ universal dayanacaq olub. Tacirlər yuxarı mərtəbədə yatıb. Digər tacirlərlə işlərini isə tağların altındakı otaqlarda aparıblar. Qiymətli malları, ipək, ədviyyat, daşqaş, qızıl, xalça, parça və qiymətli daşları bu zirzəmilərdə saxlayıblar. Təbii ki, bütün bunlar bura daşınıb gətirilməli idi. Bunlar qatır, at və dəvələrlə daşınırdı. Əlimizdəki məlumatlara görə, bəzi dəvə kərvanlarında minə qədər heyvan olub. Təhlükəsizliyi gücləndirmək üçün ikinci mərtəbəyə qalxan pilləkənlər gecələr sökülüb ki, tacirlər rahat yata bilsinlər. Məşhur səyyah Marco Polo da bu yer haqqında yazıb. O, burada ipək parça istehsalında istifadə edilən qızıl və gümüş sapları çox tərifləyib. Onun sözlərinə görə, bu bölgədə o qədər ipək olub ki, hətta mehmanxanalardakı çarpayların hamısı ipək yorğanlarla örtülüb. Çox güman ki, burada da ipək örtüklər olub. Hələ burada qalmağın inanılmaz əhval ruhiyyə yaratdığını təsəvvürünüzə gətirin. Bilirik ki, buraya tacirlər indiki Çin və İrandan, Rusiyadan, Şimali Afrikadan, Qərbi Avropadan gəliblər. Onlar buraya təkcə mal alış-verişi üçün deyil, həm də fikir mübadiləsi üçün gəlirdilər. Şəki özlüyündə bir xəzinədir. Həm də ona görə ki, mədəniyyətlərin və düşüncələrin görüşməsinə və çiçəklənməsinə imkan verən, daimi ticarət və sivilizasiya marşrutu olan İpək yolunun mühüm tərkib hissəsidir. Azərbaycanda 9 fərqli iqlim qurşağı var. Bunun sayəsində landşaft heyrətamiz dərəcədə müxtəlifdir. Sıx yaşıl meşələrdən tutmuş qayalı dağlara, səhravari düzənliklərə və Xəzər dənizinin qumlu sahillərinə qədər. Növbəti xəzinəm bu bənzərsiz geologiyanın yaratdığı qeyri-adi mənzərədir. Dünyanın ən möhtəşəm təbiət möcüzələrindən olan məşhur Yanardağa gedirəm. Alovun fasiləsiz yanmasını, yerdən sızan təbii qaz təmin edir. Bu alovlar buranın mənzərəsini tarix boyu müşayiət edib. Bura səyyahların, o cümlədən 19-cu əsr fransız yazıçısının diqqətindən yayınmayıb. Buraya səyahət etmiş yazıcı Aleksandr Düma alovlanan torpaqları ilhamla təsvir eləyib. O, bunları Pompeyin üstündəki Vezuvi vulkanına bənzədib. Deyim ki, məncə onun sözlərində müəyyən mübaliğə var. Amma bunlar qeyri-adidir, elə deyilmi? Düma demiş, bunlar sanki heç vaxt tükənmir. O yazırdı ki, bu alovları nə külək, nə də tufan söndürə bilər. Konkret bu alov yamacı isə 1950-ci illərdə təsadüfən bir çobanın siqaretindən od alandan bəri şölələnir. Cəmi bir neçə kilometr aralıdakı mənzərə qaz ehtiyatlarının yaratdığı başqa bir təbiət möcüzəsi ilə heyrətləndirir – palçıq vulkanları. Bunlar 25 milyon il əvvəl əmələ gəlib. Heyrətamizdir. Təkcə Azərbaycanda bunların sayı 700-dən çoxdur. Püskürəndə bəzən palçıqda cüzi miqdarda pirit və qızıla rast gəlmək olur. Bu vulkanlar qaynar maqmadan deyil, metan qazının yeraltı suları qarışdıraraq köpürən laylar əmələ gətirməsindən yaranır. Maraqlıdır ki, bu vulkanlar soyuqdur və çox vaxt temperaturu sıfırdan bir qədər yuxarıda olur. Bura yolu düşən səyyahların buralardan bəhs etməsi təəccüblü deyil. Əl-Məsudi adlı ərəb müəllifi buranın qızıl yataqlarına, qiymətli daş mədənlərinə və palçıq vulkanlarına rast gəlinən bir yer kimi təsvir edib.
Belə bir möcüzə haqqında kim yazmazdı ki? Təxminən 20 ildən bir yerin altından vulkan püskürür və böyük partlayışlara səbəb olur. İzah olunmayan təbiət hadisəsi bir vaxtlar erkən macəraçıları burada təbiətin gücündən vəclə danışmağa sövq edib. Bu heyrətamiz mənzərə mistik, xariqüladə ab havası ilə əsrlər boyu zəvvarların diqqətini çəkib. Atəşgah məbədi paytaxt Bakıdan bir qədər kənarda yerləşir. Məbəd təbii qaz çıxışının üstündə tikilib. Buradakı od il boyu yanır. Dünyanın ən qədim fəal dinlərindən olan atəşpərəstlik inancı üçün bura müqəddəs yerdir. Yəhudi, xristiyan və İslam dinlərinə təsir edən atəşpərəstlik, eramızdan əvvəl 6-cı əsrdə yaşadığı ehtimal edilən Zərdüşt peyğəmbərin sözlərinə və fikirlərinə əsaslanır. Bu inanc həqiqətən maraqlıdır. Bir tanrı, amma iki ruh var, xeyir və şər. Hansı yolla gedəcəyimizə isə biz insanlar qərar veririk. Bu müqəddəs atəşin bizə göstərdiyi işıq yolunu seçsək, hamımız öz əməllərimiz, sözlərimiz və düşüncələrimizlə dünyanı fəal şəkildə daha yaxşı bir yerə çevirə bilərik. Atəşpərəstlik mərasimlərində od ayinləri əsas yer tutur. Bu binanın divarlarında müxtəlif dillərdə yazılara rast gələ bilərsiz. Bu lövhə fars və sanskrit dillərindədir. Sanskrit Hind dilinin bir növ erkən formasıdır. Bunun da konkret səbəbi var. Tarixin müxtəlif dövrlərində, antik dövrdə İslam və müasir dünya yaranana qədər atəşpərəstliyin geniş yayılmadığı, hətta təqiblərə məruz qaldığı zamanlar olub. Bu dinin davamçılarının çoxu Hindistana qaçıb və sonra böyük əsas yolla yenidən geri qayıdıblar. Hindistan yarımadasından buraya bugün də çoxlu zəvvar gəlməyinin səbəblərindən biri əslində budur. Qafqaz ərazisindəki Od və Alub dağları həm şərq, həm də qərb mədəniyyətlərində əsatir və əfsanələrin yaranmasının ilham qaynağı olub. Bu dağların dünyanın təsəvvüründə həmişə öz yeri olub. Məsələn, bir Yunan əsatiri var. Prometey tanrılardan od oğurlayıb ki, insanlara bəxş eləsin. İnsanlar onunla sivilizasiyanı inkişaf etdirə bilsinlər. Lakin bu, tanrıların xoşuna gəlməyib. Tanrıların padişahı Zevs Prometeyi qayaya zəncirləyib və onun ciyərini didib parçalamaq üçün hər səhər bir qartal göndərib. Prometey əbədi əzab çəkib. Bu epik lövhə elə hiss yarada bilər ki, bura insanların dünyanı dəyişən hadisələri təsəvvür etmək istədikləri bir yer olub. Azərbaycanın qeyri-adi geologiyasına heyranlığımız davam edir və bu bizi keçmişin insanlarına bağlayır. Onlar da bunu möcüzə hesab eləyiblər. Azərbaycanın bənzərsiz, gözəl landşaftı əsrlər boyu səyyahlarda maraq doğurub və bu yerə mistik mənalar verilib. Təbii ilə fövqəl təbii arasında qərar tutan bu diyar bir xəzinə və möcüzədir. Xəzər dənizi beynəlxalq güclərin yolunun buradan keçməsi, qoynunda gizlətdiyi təbii sərvətlər sayəsində Azərbaycanın paytaxtı Bakının taleyini müəyyənləşdirib. Əsrlər boyu sərvət sorağına düşənləri neft çəkib bu diyara gətirib.
1846-cı ildə burada ilk neft quyusu qazılıb və sənaye inkişaf etməyə başlayıb. Tezliklə Azərbaycan dünya neftinin yarıdan çoxunu hasil etməyə, paytaxt isə çiçəklənməyə başlayıb. Növbəti xəzinəm Bakının zəngin tarixi mərkəzidir. 1880-ci illərdə dünyanın ən varlı neft maqnatları, o cümlədən yerli sahibkar Hacı Zeynalabdin Tağıyev, habelə Rothschildlər və Nobel qardaşları kimi əcnəbilər burada möhtəşəm malikanələr inşa etdiriblər. Şəhərin əhalisi sürətlə artıb, insanlar bu rahat xiyabanlarda məskunlaşıb. Bakı, Şərqin Parisi kimi məşhurlaşıb. Əslində, Bakı, layla əsrlərə ayrılan canlı tarixdir. Şəhərin orta əsrlərə aid hissəsində hələ də 1200-dən çox ailə yaşayır. Görməli tarixi abidələrdən biri də haqqında əfsanələr, rəvayətlər dolaşan 29 metr hündürlüyündəki Qız Qalasıdır. Bir rəvayətə görə, padşah bir qızı ona ərə gəlməyə məcbur etməyə çalışıb. Qız təklifi qəbul etmək üçün şərt qoyub ki, padşah ona bir qala tikdirsin. Tikinti başa çatanda isə qız özünü qalanın zirvəsindən atıb. Əgər zirvəyə qalxmağı bacarmışsınızsa, deməli tarix boyu yüksəlişdə olmuşsunuz. Bünövrələrin lap aşağısından atəşpərəst məbədi kimi istifadə edilib. Yəqin ki, içəridə neft ya da qaz yanıb. Yuxarı qalxdıqca divarlar 5 metrədə qalınlaşır. Bunun səbəbi buranın 12-ci əsrdən etibarən müdafiə qalası kimi istifadə edilməsidir. Deyə bilərik ki, bu qala məhz buna görə Qız Qalası adlandırılıb. Çünki əsas məqsəd onun toxunulmazlığı idi. İçəridəki insanlar isə təhlükəsiz qalmalı idilər. Sonra 18-19-cu əsrlər gəlir. O vaxtlar bura əsasən Xəzər dənizindən gələn quldurları izləmək üçün hərbi müşahidə məntəqəsi kimi istifadə olunub. Bakılılar üçün ən pis dövrlərdən biri 1720-ci illərdə Rusiya İmperiyasının 1-ci Pyotrun rəhbərliyi altında burada irəllədiyi, şəhəri darmadağın elədiyi, sonra isə şəhərə soxulduğu dövr olub. Qız Qalasının üst tərəfindəki təpədə daha bir memarlıq möcüzəsi Şirvanşahlar Sarayı yerləşir. Bakı 12-16-cı əsrlər arasında İslam dünyasının ən uzun müddət hökmranlıq etmiş sülalələrindən olan Şirvanşahların paytaxtı olub. Saray yerli daşdan tikilmiş məscid kompleksindən, 52 otaqdan və Şirvanşah padşahlarının məqbərəsindən ibarətdir. Bura divanxana olub. 35 ildən çox fəaliyyət göstərib. Bu, mərkəzi şura kimi bir yer olub. Düşünə bilərsiniz ki, burada mühüm əhəmiyyət daşıyan söhbətlər aparılıb. İndi bir qədər sadə görünür. Lakin ən yaxşı dövründə şüşəli plitələrlə əhatə olunmuş bu divarları və zəngin xalçalarla örtülmüş bu qapı pəncərə yerlərini təsəvvürünüzə gətirin. Özünüzü döyünən ürəyin tam ortasında hiss eləyəcəksiniz. Sarayın küncündə sakit bir ziyarətgah var. Səyyahlar hələ də qitələri keçib bu müqəddəs məzarı ziyarətə gəlirlər. Bura dərviş türbəsi kimi tanınır. Əslində, Sufi alim Seyid Yahya Bakuvinin son mənzilidir. Deməliyəm ki, buradan zərif gül ətri gəlir. Çünki hər gün qəbrin üstünə qızıl gül yağı qoyurlar. O, həqiqətən də son dərəcə zəkalı insan olub. Sadəcə sufi olmayıb. Sufizm İslamın bir növ mistik formasıdır. O, həm də filosof olub. Dünyanın quruluşuna dair mürəkkəb fikir irəli sürüb. Şirvanşahların ona himayədarlıq etməsi də tamamilə məntiqlidir.
Çünkü bu sülalenin faaliyeti hikmet ve ideyaların elde edilmesine, terakkiye ve kudrete hasır olunmuştu. Şirvanşahlar sülaləsi 500 illik hökmranlıqdan sonra 1538-ci ildə devrilib. Onların saray və səltənəti isə rəqib imperiyaların işğal hədəfi olub. Əvvəlcə Səfəvilər, sonra Osmanlılar, nəhayət Ruslar gəlib. Bu saray əsrlər boyu hücumlara məruz qalıb. Gördükləriniz Birinci Dünya Müharibəsi zamanı Rusiya bolşeviklərinin qoyub getdikləri güllə nişanlarıdır. Buraya gəlmişkən köhnə dostuma da baş çəkməliyəm. Fotoğraf Reza Degati'nin mənzili saraya baxır. Xoş gördük. Sizlə hər dəfə görüşəndə bir stəkan çayla dadıma çatırsınız. Möhtəşəmdir. Burada, düz şəhərin tarixi mərkəzində yaşamağınız nəyə desən dəyər. Çünki bir çox paytaxtların mərkəzi təmizlənib muzeyə çevrilib. Amma burada həqiqətən də əsl yaşayış mühiti hiss olunur. Burada vaxtınız necə keçir? Bakının gördüyünüz kimi qeyri-adi coğrafiyası var. Çünki o, dənizin qırağındakı bir körfəzdədir. Təpələrlə əhatə olunub. Oyan da isə Qafqaz dağları görünür. Yəni, bura coğrafi cəhətdən mükəmməldir. Düşünürəm ki, bəzi yerlərdən keçəndə ruhumuzun bir parçasını, hətta özümüzün bir parçamızı oralarda saxlayırıq. Özümüzdən kiçik bir hissəni geridə qoyuruq. Elədir, elədir. Bakı məndə belə bir duyğu oyadır. Bakıda olanda elə hiss eləyirəm ki, Buxaradayam, Təbrizdəyəm, İstanbuldayam, Berlindəyəm, lap elə Misirdəyəm. Və şübhəsiz ki, Bakı dünyanın ən qonaqpərvər yerlərindən biridir. Qonaqpərvərlik buradakı insanların canında, qanındadır. Bəziləri özlərinə müharibə müxbiri deyirlər. Siz özünüzü sülh müxbiri adlandırırsınız. Tamamilə doğrudur. Belə hesab eləyirəm ki, müharibənin dəhşətlərini göstərmək, dünyaya sülh gətirməyin bir üsuludur. İnsanlar müharibənin insanlığa nə elədiyini görməlidirlər. Uzun illər müharibə bölgələrində fotojurnalist kimi çalışmış Reza, obyektivini sevdiyi ölkəyə yönəldib. Bəs bu kitabın məqsədi nə idi? Ölkənin ruhunu çatdırmaq? Bilirsinizmi, 2 il kənd-kənd, şəhər-şəhər gəzib, uşaq kimi ətrafıma boylanırdım. Bəli, məhz belə eləyirdim. Azərbaycan mədəniyyətinə aid hər şeyə göz yetirirdim. Bütün şəkillərimdə bunu əks etdirirəm. Deyirlər ki, səhvləri təkrar eləməmək üçün gərək tarixə nəzər salasan. Siz nə düşünürsünüz? Buradakı səyahətləriniz, bu ölkə, onun tarixi, mədəniyyəti ilə əlaqədar müşahidələriniz sizə nə deyir? Aydındır ki, insanlığın mahiyyəti bir yerdə olmaqdır. Başqalarına yad kimi baxmaq deyil, başqalarına özümüz kimi, özüm kimi baxmaqdır. Burada bunu öyrənə bilərsiniz. İndi elə bir vaxt gəlib ki, Bakıya gələn insanlar, hətta müxtəlif ölkələrdən gələnlərin çoxu, bura hər regiondan gəlirlər. Bura gələndə özlərini öz evlərindəki kimi hiss eləyirlər. Unutmayın ki, bütün bunlar tarixin bir hissəsidir. Bunlar min illər boyu burada olub. Çünki Orta Asiya çöllərindən çox çətinliklə keçən səyyahın bura gələndə İpək yolu üzərində özünü rahat hiss elədiyi ilk şəhər Bakı olub. Siz bunu bilirsiniz. Bu hələ də davam edir. Məhz bundan xoşum gəlir. Rıza, dedikləriniz şəkillərinizlə, çayınızla, mətbəxinizin pəncərəsindən görünən sufi məqbərəsi ilə bu axşam həqiqətən də hiss olunur. Bakının tarixi mərkəzi səyyahların, tacirlərin, nüfuzlu insanların buraya mal və fikir mübadiləsi aparmaq, eləcə də geosiyasi şahmat oyunu oynamaq üçün gəlməsindən xəbər verir. Onların özlərindən sonra qoyub getdikləri şahmat lövhəsi üzərində isə mədəniyyətlər, möcüzələr və xəzinələr qalıb.
Azərbaycanın qərbinə, enişli yoxuşlu Qafqaz silsiləsinin yüksəkliklərindəki Qarabağa gedirəm. Bu qayalı dağın zirvəsində əsrlər boyu zəngin və rəngarəng mədəniyyət tarixinə malik Şuşa şəhəri qərar tutub. Bu mədəni irs mənim növbəti xəzinəmdir. 10 illərlə davam edən qarşı durmadan sonra qapısı üzümüzə açılan bu gizli şəhərə 30 il ərzində giriş demək olar ki, mümkün deyildi. Şuşanı 18-ci əsrdə böyük döyüşçü Pənah Əli xan inşa etdirib. O, buradan bölgəyə nəzarət eləyirdi. Şəhər sonradan böyüyüb, vaxtı ilə burada 17 məscid, 6 kilsə, 8 muzey, 4 məktəb, 14 bulaq, 12 meydan və 6 kərvansara olub. Zaman keçdikcə, şəhər öz bəstəkarları və şairləri ilə tanınıb. Bu torpağın ən məşhur qızlarından biri Natəvan adlı dahi bir xanımdır. O, yerli hökmdarlardan birinin qızı idi. Şairə olsa da qətiyyətli olub. İnsanların içməli su ehtiyacını ödəmək üçün şəhəri su sistemi ilə təmin eləyib. Həm qadınların, həm də kişilərin iştirak etdiyi ədəbi məclislərə dəstək olub. Onun dünyaya ən mühüm töhfəsi isə sevgi, dostluq və humanizmi tərənnüm eləyən gözəl şeirləridir. Oğullarından birini itirdiyinə görə şeirlərində qəm-qüssə hiss olunur. Bir dinləyin. Alıbdı əqlimi sərdən, qərarımı dildən. Edib bəlaya fələk, gör necə həvalə məni. Təəccübəm ki, neçin gəlmədin zalım? Fəraq oduna yaxıb, salmısan bu halə məni. Sizcə bu çox gözəl. Eyni zamanda da hüzünlə dolu bu mənzərəyə uyğun gəlmirmi? Şairləri burada rok ulduzları kimi alqışlayırlar. 18 metrlik bu məqbərə Sovet dövründə Heydər Əliyev hakimiyyətdə olanda tikilib. Məqbərə 18-ci əsrin diplomatı və novator şairi Molla Pənah Vaqifin şərəfinə ucaldılıb. Vaqifin şeirlərində dini və ya mücərrəd fikirlər deyil, adi insan hissləri və duyğuları əks olunur. Bu yerlərdə şeirə hələ də böyük sevgi var. Buna baxırsınız. Kimsə məqbərənin içinə gəlib, şairin məzarı üstünə qızıl gül qoyub. Maraqlıdır, bu həm də ona görədir ki, Vaqifin sözləri adi insan, gerçək həyat haqqındadır. Yəqin elə buna görə, toy bayramdır bu dünyanın əzabı deyən Vaqifə, Sovetlər dövründə bu gözəl məqbərəni ucaldıblar. Bura Cıdır düzüdür. Qədim Qarabağ hökmdarları şeir, musiqi şənliklərini, yarışları burada keçirərdilər. Bu yerlərin təbiət möcüzəsi olan Qarabağ atları görənləri heyran edir. Onların vətəni buradır, bu barədə yazıblar. Onlara dastanlarda, rəsimlərdə rast gəlmək olur. Əfsanəyə görə, Qarabağ atları o qədər gözəldir ki, Tanrı onları dünyaya günəş şüaları şəklində bəxş eləyib. Sürətinə, dözümlülüyünə və temperamentinə görə beynəlxalq miqyasda qiymətləndirilən Qarabağ atları bu torpağın mədəni qüdrətinin rəmzidir. Qarabağ atları ilə çovqan oynanılır. Çovqan pol oyununun Azərbaycan növüdür. Eramızdan əvvəl 6-cı əsrə aiddir. Bu, ölkənin milli idman növüdür. Bakıda bu oyuna tamaşa eləmək imkanım olub.
İndi bu oyunu yalnız kişiler oynayırlar. Ama keçmişte kadınlar da kişilerle bir yerde oynayıblar. Şair Nizami'nin güzel bir şiiri var. Yeherde serf kimi oturup şövkle oynayırlar. Şikara çıkmış dişi aslan, yerdeki kartal başlı şir, ovdaki ejdaha kimidiler. Çok heyecan verici olmalıydı. Beş nəfərdən ibarət iki komanda at belində yarışır və aralarında güclü rəqabət ruhu hökm sürür. Bu oğlanlar sərhədçilərdir. Bunun əsası var, çünki bu oyunu qədimdə dağ süvariləri deyilən atlı əskərlər icad eləyib. Keçmişdə oyun bəzən iki saata qədər davam eləyirdi. Musiqi və şiirlə müşayiət olunurdu. Bu dəfə 15 dəqiqə oynayacaqlar. Atların necə davam gətirəcəyini heç təsəvvür eləyə bilmirəm. Çünki bəziləri qan tər içindədir. Mənim komandam Qırmızılar hələ qələbə çalmayıb. Amma mütləq qalib gələcək. Buna inanıram. Şuşanın mədəniyyətə təsiri bütün ölkədə özünü göstərir. Yenidən Bakıdayam. Heydar Əliyev mərkəzinə Milli Muğam Üçlüyünün ifasını dinləməyə dəvət olunmuşam. Şəhərin mədəniyyət ocağına çevrilmiş bu əzəmətli abidəni memar Zaha Hadid layihələndirib. Qrup Şuşalı bəstəkar Üzeyir Hacıbəylinin əsərini məşq eləyir. Üzeyir bəyin musiqisinə Şuşanın zəngin xalq ənənələri dərindən təsir eləyib. ...1885-ci ildə dünyaya gəlmiş Üzeyir Hacıbəyli Azərbaycan klassik musiqinin banisidir. 300-dən çox mahnı, marş, kantata, fantaziya, romans, kamera və xor əsəri yazıb. İslam dünyasında ilk operanı o bəstələyib. Azərbaycanın dövlət himnini də o yazıb. Bu, qarşılıq verilməyən sevgi haqqında mahnıdır. O oxuyur, bir oğlan görüb və həmin oğlan bir baxışla onun ürəyini oğurlayıb. Amma oğlanın onu sevmədiyini bilir və bunu dönə-dönə təkrarlayır. Məni qana dərdə salır. Mən musiqinin şərqlə qərbi, köhnə ilə yenini bir araya gətirməsini sevirəm. Bunda Ərəbistan, Türkiyə, Orta Asiya və Qafqazın təsiri var. Musiqi sanki səslərin arxeologiyasıdır. Burada olmuş müxtəlif mədəniyyətləri təcəssüm etdirir. Bu heyrətamiz torpaqdan ilham alan qadınlar, kişilər dastanlar yaradıb, şeirlər qoşub. Şuşanın mədəni ənənələri burada bir-birinə qovuşan müxtəlif parlaq təsirləri əks etdirən bir möcüzədir. Bizə elə gəlir, Azərbaycanın dünyada misli bərabəri yoxdur. Təmtaraqlı sarayları, mistik poeziya möcüzələri, gözəlliyi dünyaya sığmayan bu Qafqaz mənzərəsi bənzərsizdir. Bura torpağın sərvətlərinin insanlıq tarixini, tarixin özünü yaratdığı bir məkandır.